Hörmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsində 569 nömrəli marşrut xəttinə yaxın 1.7 sor torpaq sahəsində 2 mərtəbəli, qatın monolit beton olan 5 otaqlı belə bir həyət evi satışa çıxmışdır. Mənzildə son tamamlama işləri gedir. Gördüyünüz kimi həyət davam etdi. Trab. Burada ağac və gül əkmək üçün yer nəzərdə tutulub. Qaz su işıq daimidir. Kubca var. İndi isə keçək məhzın daxiləsi tanış edim. Ödüşmə pol nomenatdır. Zövq qaboylardan istifadə olunub. Divarlarda kirəyəcən sağ tərəfdə belə bir sanitar qovşağı var. qarşıda belə bir mətbəx. Mətbəxinin pəncərəsi həyətin arxasına baxır. Və girişdə belə bir çox geniş qonaq otağı olduqca çox genişdir. Qonaq otağının pəncərəsi həyətə baxır, gördünüz kimi şəbəkə pəncərə bərdi. Buradan isə qonaq otağından həyətin arxasına keçid var. Gördünüz kimi qarşıda kombusun yeri nəzərdə tutulub. Zabordan aralıdır. Plakan, beton və üstü mərmərdir. Bura isə ikinci mərtəbənin holudur. Burada da pol laminatdır. Sol tərəfdə belə bir kiçik uşaq üçün nəzərdə tutulmuş yataq otağı. Və belə bir Böyük yataq otağı, ikinci yataq otağı sayılır. Və burdan heyvana çıxış var. Bura 3-cü orta ölçülərdə yataq otağıdır. Bu yataq otağına nana bəndi. Aşağı həyətə baxır, arxa həyətə baxır. Və sonuncu otaqçılarda belə bir yataq otağı Bu həyət evi ilə bağlı ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.